Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Kanal D və SenTürk'ün birgə yayımında gündəmlə bağlı sualları cavablandırıb. Unikal xəbər verir ki, jurnalistin Kemal Bey'ə tok hediye etməyi düşünürsünüzmü sualına Erdoğan Kılıçdaroğlu pulunu verər, alar, onsuz da pulu var deyə cavab verib. O, CHP sədri Kemal Kılıçdaroğluna ölkənin ilk yerli elektrik avtomobili olan TOG'un hədiyə edilməyəcəyini bildirib. Biz bəyi TOG'a dəvət etdik, sənaye nazirimiz sizə fabriki göstərsin dedik. Amma o gəlmədi. Özbəkistan prezidenti Şavkat Mirziyoyev avtomobilin rəngini belə özü seçib. İlham Əliyev qardaşım da Anadolu qırmızısını seçdi. Kılıçdaroğlu pulunu ödəyib alar. Nə də olsa pulu var, deyə Erdoğan bildirib.